Onu 3 iyul 1990-cı ildə Kürdəmir rayon Qara Sağaq kəndindən doğulmuşam. Kürdəmir rayon Qara Sağaq Qara Sağaq kəndində tam orta məktəb bitirmişəm. 2008-ci ildə Daxili Qoşunlar Ən Sağlıq Hərbi Səsinə albu lulus olmuşam asker kimi. 2009-un oktyabrında təxirüs olmuşam. 3 il ara verdikdən sonra Daxili Qoşunlar Ən Sağlıq Hərbi Səsinin Xüsusi Tənofda Səsində xidmətə başlamışam. Bu tətənə xidmətə başlamışam. Onu siz də tanıyın. 30 yaşlı döyüşçümüz Vətən müharibəsinin iştirakçısıdır. E, 27 Sentyabr. Xanlar Prezidentimizin, Prezidentimizin Ali Başkomandanımızın müvafiq əmrinin əsasında döyüşə qatıldıq. Birinci döyüşümüz oldu Kəmləcər istiqamətində. 4 gündən sonra qayıtdıq, Cəbran istiqamətində hərəkətə başladıq. Bir neçə qanadı aldıq. Deyirəm ki, neçədən pozsun. Mafya dedə getdik. Zəbralın şəhərin özündə postları vardı, onları onlardan məhv etdik. Ayın 6-sı günü saat 5-də yaralandım. Elnur yaralandığı anı belə xatırlayır. 6 güllə yarası. Bir dənə də QPM 25. Davanın yıxılmış vəziyyətə, davanın hissəsinə düşdüyü partlayaraq, yəni ki, baldırım hissəsindən bədənmə doldu santrarın vasitəsilə qonaq məmuka etsələr yoldaşlarım yoldaşlarımızın sayəsində yəni ki xilas oldum şükürullah Birinci sağ ayağım vuruldu. Sağ ayağım vurulan andan vuruldum dedim, yana yerə sərildim. Vuruldum dedim, qalxdım yenə. Qalxdım, ayağım saxlamadı, yenə yıxıldım. Bir də qalxdım. Qalxdım, hərəkətə başlayırdım elə ki, puska düşmüşdü tępənin elə ki, o dərəcə yatağına düşməsi idi ki, vurulmuyaq. Birdə qalxanda sol ayağımın arxa nahiyəsindən üç qüllə aldım. Bud nahiyəsindən. Yenə yıxıldım. Can atırdım ki, elə qalxım. Qalxdım, bir də hərəkət edəndə düzü sağ ayağım işləmirdi. Pekavr o ayağım keymişdi. Sol ayağım üç qüllə almağıma baxmayaraq hərəkət varardı. Tətiyət etsəm ki, dəra yatağına düşüm, belimdən dəydi. Belimdən belimə düz onuğa sümüyümə girmədi görəmişsin Əzərə nahiyəsinin girdi bu buruzun tərəfindən bu buruzdan soldan çıxdı. Yığıldım yerə. Yaralı halda düşmən mühasirəsinə düşmək istəməyən qəhrəman döyüşçümüz beləcə dərə yatağında dik sürünə sürünə gəlir. E saat 5-də yaralandım. Ayın 6-sı saat 5-də yaralandım. Saat 10 kimi onda uje xəstəxananə çatdım. O vaxta kimi yəni Yoldaşlarımızla pis vəziyyətdə idi, atışırdı. Yəni imkan yox idi ki, mən oradan təxlil edəsinlər. Şükür Allah'a, saat 10 idi, xəstəxanaya çatdım. Həkimlərin səyi nəticəsində köməhliləmir sağolsunlar. Xalq düz düz deyir, bizim klassikarımız, klassikarımız siz bizim xilasçımız, xilasçarımızsınız. Amma biz deyirik ki, həkimlər bizim xilasçımız. Valla bizi təzənə həyata qaytardı. Hazırda Vətən müharibəsinin mərd döyüşçüsü Daxili İşlər Nazirliyi Daxili Qoşunlarının hərbi hospitalında müalicəsini davam etdirir. Yolunu gözləyən ailəsinə övladlarına qoşulmaq üçün gün sayır. Şükür. Var hamsa var, normal qarşılandı, özləri də fəxr edirlər, həqiqətən. Bir hərbi qulluqçu kimi bir arzum vardı. Neçə ildir işğal altına qalmış torpaqlarımızı azad etmək. Şükür Allah bu arzuya yalandıq. Alo baş komandamızın buyurduğu kimi Ermənnərin başını bu dəmir yumruqla başını əzdik. Şükür. Allah tezliklə arzunuza çatdırsın sizi. İgid oğullar. Səvinç Vaqif qızı, Faiq Həsənov, Apa TV.